İctimai nəqliyyatda cibgirliyi ilə məşğul olmaqda şübhəli bilinən 3 qardaş saxlanılıb. Onlar ümumilikdə sərnişinlərdən 6000 manatdan çox pul uğurlayıblar. Əvvəllər dəfələrlə məhkum olunmuş Elnur Faiq və Ruslan Süleymanov qardaşları tutularaq istintaqa təqdim ediliblər. Məlum olub ki, bu şəxslər indiyədək paytaxtın bir neçə rayonlarında müxtəlif marşrutlar üzrə hərəkət edən avtobuslarda sərnişinlərin ümumilikdə 6000 manatdan artıq pul, mobil telefon və qiymətli ziynət əşyalarını oğurlayıblar. Əvvəllə cibgirlik etdiyimə görə məhkum olmuşam. Təzədən cibgirlik etmişəm. Buna görə də Bakı Şəhər Baş Polis İdarəsinin əməkdaşları tərəfindən saxlanılmışam. Marşrutlarda cibgirlik etdiyim üçün tutularaq məsuliyyətə cəlb edilmişəm. Əvvəldən məhkumluğum olub cibgirliyə görə və azadlığa çıxandan sonra təzədən eyni əməllə avtobuslarda cibgirlik edərkən Bakı Şəhər Baş İdarə əməkdaşları tərəfindən saxlanılmışam. Qeyd edək ki, saxlanılan şəxslərin avtobuslarda törətdiyi hadisələrin bir neçəsi, həmçinin cibgirlik edəndən sonra həmin məkanlardan yayınmaları müşahidə kameraları vasitəsilə qeydə alınıb. Aşkar edilmiş faktlarla bağlı araşdırmalar davam etdirilir.